Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan Xalq Hərəkatı haqqında danışacaq qonağım, hərəkatın təsisçisi, sabiq daxili işlər naziri İskəndər Həmidovdur. İskəndər bəy, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdarım. Mən də sizi salamlayıram və bir gün çox əziz adamlarla görüşdüm. Buna görə də sizə təşəkkürümü bildirirəm. İskəndər bəy, Azərbaycan Xalq Hərəkatı haqqında məlumat verərdiniz. Bəzi insanlar bu hərəkat haqqında xəbərləri olmadığına görə çoxları bundan istifadə edib başqa bir məna gətirirlər bu hərəkat barədə. Mən türmədən çıxandan sonra Azərbaycan siyasi arenasında iki nə güclü partiya var idi. Gələn də qalırlar, Müsavat Partiyası və Azərbaycan Xalq Partiyası. Onlara maneçilik eləməmək üçün gözlədik. Onlar qəhrəmancasına bu hakimiyyətlə mübarizə apardılar, amma ildən ilə demokratik institutlar məhv olundu, demokratik idarə usulu məhv olundu, keçdilər avtoritarizmaya. Və mən 12-13 illik müşahidəm göstərdi ki, partiya sistemi Azərbaycanda bu iqtidara qarşı mübarizə apara bilmir. Əksinə, ucuruq və onlar ustacasına bundan istifadə edirlər. 5 il bundan qabaq danışıqlara başladım. Yəni bu, bir də istəyirəm ki, sizin tamaşaçılar diqqət yetirsinlər. Bu, bir ilin, iki ilin deyil, 5 ilin məhsuludur. Birinci dəfə mən Müsavat Partiyasında dostum İsa bəylə söhbət elədim, sonra Pənah bəylə və bütün partiya sədrlərinə görüşdük. Ümumiyyətlə, bu hərəkətin yaranmağına heç kəs yox demədi. Və tədricən, getdikcən hadisələr elə cəryan elədi ki, gördüm ki, vəziyyət gündən günə pisləşir, vəziyyət gündən günə qatlaşır. Yəni, gördüm deyəndə mənə sözdən həmməşə xoşum gəlməyib, hamımız bir yerdə. Və məcbur olduq ki, hərəkət yaradaq. Hərəkətin adı nə olduğu haqqında uzun müddət mübahisə getdi. Amma iclasda dəyərimi masada vəziyyət elə yarandı ki, Azərbaycan Xalq Hərəkəti sözü-özü çıxdı ortalığa. Çıxdı ortalığa, heç kəsdə mübahisə eləmədi, heç səsə də qoymadıq. Elə Azərbaycan Xalq Hərəkəti yarandı. Bir çay daşıya-daşıya doktorsu müdafiə eləyən bir professor var. O yazır ki, xalq hərəkəti olub Azərbaycanda, bu xalq hərəkəti o xalq hərəkətinə kölgə salır. Özünə ziyalı deyən bir professor nə qətə basit və dayaz fikirləşir. Xalq hərəkəti, xalq cəbhəsi də olub, onun yaradanlarından biri də bizik. Orada fəaliyyət görsən də bizik. Xalq hərəkəti heç kəsi dubli rivot eləmir. Öz-özünə situasiyadan yaranmış vəziyyətdə yaranan hərəkətdir. Və çoxları deyildi ki, belə də bir şahiyyə getdi, yəni bu hakimiyyətin şahiyyəsi idi. Güya Azərbaycan Xalq Hərəkatı alternativ olaraq hansısa partiyaya yaranır, müxalifət partiyası nəyəsə görə yaranır. Bu absurddur. Kim bu hakimiyyətə qarşı, bu iqtidara qarşı mübarizə aparırsa, biz onlara yaxın silahdaşlarımız kimi baxırıq və hansısa bir formatda, hansısa bir vaxtı birləşə bilərik. Bu absurd getdi ortalıqda. Hakimiyyət ikinci orta toplu nişanlarla biz atəşə tutmağa başladıq. Xaricdə ki, radiostansiyalar yaxın baxırdınız, məndən mübahisələrdən əlim balış altından suallar çıxardıq, verdilər. Bu da getdi indi. Sevindirici mən oldu ki, ağır toplardan atəşə başlayıblar. Parlament səviyyəsində, parlamentdə hüquq şöbəsinin sədri səviyyəsində bu mən açır. Deməli, biz Azərbaycan Xalq Hərəkəti getdikcə güclənir, artıq bir siyasi təşkilat kimi hakimiyyəti, iqtidarı vahiməyə salır. Əgər baxırsınızsa, bu son zamanlar sağdan, soldan, böhürdən, başdan məni vurmayan bir kanal, vurmayan bir hərəkət yoxdur. Ya 88-92-ci ildə olan o ortalıqda quyruq bulayanlar gənə çıxıb ortalığa. İndi Allah onların işlərinə fələş versin, onların da çörəyi ondan çıxır. Elə yaxşı ki, biz varıq ki, onların balaları 5 manat, 3 manat alır. Azərbaycan Xalq Şəfəsi, Xalq Hərəkəti yarananda seçicinin, nəzər aldıq ki, seçicinin seçdiyi səs eşidilmir. Seçilənin hüququ pozulur. Seçki komissiyaları başda Məzari Pənah olmaqla nə istəyirlər, eləyirlər. Hamımız gedək, xanıma səs verək, qutudan xanım çıxmayacaq, heç adı da çıxmayacaq. Sonra seçki komissiyalarının seçki qanunun dəyişilməyə, korrupsiya, rüşvət, monopoliya, qohumbazlıq, yerribazlıq, tayfabazlıq, yaltaqlıq, ikiyüzlülük buna qarşı yaranan bir hərəkətdir. Bu amildə də kim mübarizə aparmaq istəyirsə, biz onlarla bir yerdə mübarizə aparmağa hazırıq. Qarabağda bir santimetr torpaq azad olunmayıb. Qarabağ məsələsi getdikcə düyünə düşür. Təslimçi sülhə çağırırlar cəmaatı. Ermənistanın və Azərbaycanın Xarici İşlər Nazirliyi Fransada müraciət edirlər xalqlarına ki,
sülhə dəvət edir xalqı, yəni vuruşma. Ermənistanı başa düşürəm, Ermənistan alıb torpağı oturubdur. Azərbaycan nə hansı sülhə çağırır? Biz nəyin sülhünə getməliyik, düşməndən vuruşmamalıyıq. Bu artıq təslimçi sülhə təhrik etməkdir. Xaricdə yaşayan bir-iki dənə bunların pul verdiyi adamlar deyir, filan rayonu ermənilərə versələr, mən narazı olmaram. Sən kimsən narazı? Bu torpaq, bu Qarabağ xalqınkidir, heç kəsin dadəsininkidir, ki, kimsə götürə, kiməsə verə, pay verə ya pay ala. Ona görə də bax, bu amillər, bu negativ yığılmış, partlayış həddinə çatmış amillər bizi xalq hərəkətini yaratmağa məcbur elədi. Minlərlə soydaşımız, vətəndaşlarımız heç bir partiyanın üzvü deyildi, qalmışlar kənarda hərəkət adamları. Bax, bu hərəkət onları bir yerə gətirməyə məcbur oldu. Mən gözlədiyimdən də çox effekt alındı. Çünki hərəkətin yuxarıdan təşkilatlamamış, aşağıdan dalğa gəldi. Rayonlarda təsis konfransları, dayaq nöqtələri yaranmaqdadır. Bax, hakimiyyəti də narahat eləyən oldu. Təsəvvür edin ki, Rəhim bəyin anasının yasına getmişəm, dəfininə getmişəm, amma heç kəs deyilmiş, Şəkiyyəyə gəlmişsən. 6 ayda ondan sonra bir dənə yasa getmişəm. Amma xalq hərəkəti yarandan sonra Şəkiyyə deyirlər, niyə gəlirsən? Mən bilmirdim, Şəki Amerika şəhəridir, ya Fransa şəhəridir, ya İngiltərə şəhəridir. Bilsəydim, o viza alıb gedərdim. Yəni, bu hamısı hakimiyyətdə olan narahatçılığın səbəbidir. Deməli, Azərbaycan xalq hərəkəti artıq o mexanizmini işə salıb, hakimiyyətin narahatçılıq mexanizmi. Yenə deyirəm, bizdən heç kəs narahat olmasın. Çünki bu hakimiyyətlə, kim bu iqtidarla, kim bu rejimlə mübarizə aparılırsa, qətiyyən narahat olmasınlar. Hakimiyyət nümayəndələri, narahat yox, qorxsunlar, hərəkət onlara qarşı yaradıq. O qorxmanın içində bilsinlər ki, konstitusiya çərçivəsində, qanun çərçivəsində bütün nə qədər mübarizə usulu var, hamısı işlədəcək. Digər müxalifət partiyalarına bildiyimə qədər siz dəvət göndərmişdiniz qoşulmaq üçün. Kimlər qoşulmadı və səbəb kimi nəyə göstərdilər ki, yox, bu səbəbdə? Mən heç kəsə dəvətnamə yollamamışam, hamısından gedib söhbət aparmışıq. Məsəl üçün, Müsavat Partiyası, müxalifət partiyada onlar dedilər ki, biz də gedək, öz yolumuzdan, müxalifətçiliyimizdən gedək və sonra bir anda haradasa, ha baxsa, bir yerdə fəaliyyət göstərərik. Əli bəylə görüşdük, Azərbaycan Xalq Cəbhəsi Partiyasına, o da həmən şey edirdi, biz qətiyyən buna qısqançlıqla baxmırıq. Onların yolu var, öz yollarla gedirlər, biz öz yolumuzdan gedirik, amma müxalifətçilikdə haradasa bir pillədə, bir nöqtədə bizi birləşdirən bir ümumi bir fikir olacaq. Mən elə bilirəm ki, o da yaxın vaxtlarda olar, 2-3 aya. Qaldı hakimiyyət tərəfindən heç kəsə biz dəvətnəmə yollamamış. Amma hərəkət təsis olunana qədər başqa digər 3 partiya bizlə yoldaşlıq elədi. İmzalamaq prosesində onlar dedilər, biz sıravi üzvü qaldıq, amma imzalamadılar. Onların da Allah köməkləri olsun, onlar da öz qüvvələri var. Amma hərəkətin təsis olunmağında həm Sərdar bəyin, həm İqbal bəyin, həm Pənah bəyin böyük əməyi var. Yəni, bunu unutmaq olmaz. Son anda onlar dedilər ki, sıravi üzvü qaldıq, bunlar da onların seçimidir. Heç kəsə istat demək olmaz. Və biz əsas mübahisə nə üstləşdi? Xalq hərəkəti yaranan vaxtı çoxları dedilər ki, bu partiya birliyidir. Xeyr, bu partiya birliyidir. Bu xalqın birliyidir. Burada aparıcı qüvvə partiya deyil, xalqdır. Heç bir partiya deyə bilməz ki, Azərbaycan Xalq Hərəkəti bizim qurumdur. Azərbaycan Xalq Hərəkəti Azərbaycan xalqının qurumudur. Partiya rəhbərləri və orada görürsünüz, heç partiya üzvü olmayanlar da var idarə heyətində. Partiya sədrləri müdürlük göstərdilər, bir yerdə bunu təsis elədi, amma bu xalqın hərəkətidir. Bu aparıcı da xalqdır, son sözü də xalqın gedir. Keçən dəfə müsahibənizi də qeyd etdiniz, ona baxırdım. Nədənsə sizin hərəkatı, əsas məqsəd qalıb bir kənarda nəyəsə oxşar, hansısa bir hərəkəti bənzətməyə çalışırlar. Bu məqsədin, əsr məqsədin xalqa çatmasından qarşıdır, ya necə, hansı səbəblər var buna? Səbəbi çox böyükdür. Azərbaycan hakimiyyəti ustalıqla bunu idarə edir. Bəzi insanları pulla idarə edir, bəzi insanların savadsızlığından istifadə edir, idarə edir. Hətta fikir verdiyinizsə, bir televizorda sual verdilər ki, İqbal bəylə, Sərdar bəylə, Pənah bəylə sən bir yerdə inqilab eləyirsən. Dedim, ay xanım, əgər xəbəriniz yoxdursa, sizi örgənlədiyiniz sizə düz məlumat versin. O adamlar yoxdur hərəkətdə.
Sonra başqa bir söz dedim, xalqı aldatmayın. Heylə partiya ümumiyyətlə Azərbaycanda yoxdur. Belə bir partiyanın mövcudluğu yoxdur Azərbaycanda. Yəni, bunu qəsdən, məqsədi yönlü şəkildə bizi kiməsə oxşadırlar, kimləsə müqayisə edirlər, bu hərəkətin tamam başqa səbəbləri var. Məsələn, son zamanlar mənim yazı gözümə çatdı, o, cavab verməsəm də onları da çalışıram cavab verməməyə. Məsələn, yazılar ki, Azərbaycan Xalq Hərəkəti və onun lideri İskəndər Həmidov, orada lider xalqdır, mənə deyirəm, İskəndər Həmidov deyil. 250 il Azərbaycan xalqına başına gələn bəlalar Rusiyadan gəlib. Sonra Sovet İmperiyası adından yenə də Rusiyadan gəlib. 20 yanvar qırğını törədən, Qarabağ problemini yaradan bir hakimiyyətin, bir imperiyanın adamlarına Azərbaycan xalq hərəkətinin yolu yoxdur. Bir mənalı hamı bilməlidir ki, Rusiya Azərbaycan üçün təhlükədir. Azərbaycan xalq hərəkəti də çoxlarından fərqli olaraq Azərbaycan xalqının nicadı Avroatlantik məkana inteqrasiyada görür. Bu birinci. İkinci, hakimiyyətdə iki qol var, çəkişir. Yəni, böyünə kim bizi xilas eləyən odur. Bu qol elə bilir bizi, bu qol yaradıb, bu qol elə bilir ki, bu qol yaradıbdır. Hələ ki, bizi xilas olur. Biz nə bu qolun adamlarıyıq, nə bu qolun adamıyıq. Bizdən ötəri bu iqtidar balacası da, böyüdə hamısı rüşvətxor, korrupsiyoner, anti-milli ideyalara qulluq eləyən insanlardır. Bizim bunlarla yolumuz yoxdur. Kimsə etiraf eləyər, kimsə tövbə eləyib, qoşularsa xalq hərəkətinə bu ayrı şeydir. Bizi heç kəs maliyyələşdirmir, heç kəsində, heç bir devlətində proteksiyası altında döyürük. Nə qərbin, nə şərqin, nə şimalı. Bax, bunu ustalıqla oynadırlar, hərəkət oxşadırlar kimi. Ya şimaldan asıl olan hərəkətə oxşadırlar, ya qərbdən asıl olan hərəkətə oxşadırlar. Siz cavansız, özə savadlı cavansız, belə bir deyim var. Musiqini o adam çaldırır ki, kim pulunu verir. Əgər hərəkət kiminsə pulunu bıraqsa, onun musiqisi altında oynamalıdır. Biz heç kəsin musiqisi altında oynamayacaq. Biz xalqımızın musiqisi altında oynayacaq. Ona görə də kimə işçilər oxşatdırıb, oxşatmasınlar. Hamı bilsin. Biz bu iqtidara qarşı müxalifəti özə qalib gələcəyik. Azərbaycan xalqı qalib gələcək, gecə-tezi. Demirəm, əgər bu iqtidar köklü islahatlara getsə, köklü dəyişiklərə getsə, Qarabağın azadlığı uğrunda hərəkətə keçsə, başqa məsələ. Kim ona pis deyə bilər? İskəndər bəy, bugünlərdə acılar aksiyasına başladığınız qeyd olundu. Bunun səbəbi və ümumiyyətlə... Şirvan rayonunda, Şirvan şəhərində 2 dənə az yaşlı uşağı, 16 yaşında az yaşlı uşağı gəlib polis məktəbdən qolundan tutub, sürütləyə-sürütləyə polis idarəsində aparıbdır. Azərbaycan Xalq Hərəkəti təhsil olunandan qanun naliliyinin prinsipini üstünlük götürür. Az yaşlı uşağı polis idarəsində heç kəsini aparmaq ixtiyarı yoxdur. Ya müəlliməsi ilə çağıra bilər, müəlliməsi ilə gedibməlidir, ya valideynlə. Bunlar ikisini aparıblar, birini döyüblər valideynlərin gözünün qabağında. Polisdə də döyüblər, tapa bilmirik. Biz də etiraz dalğasıyıq, bir ay gedəcək Azərbaycanda. 24 saat 3 nəfərdən ibarət aclıq aksiyası dünyanı buna cəlb eləməkdən ötəri. İndi siz cavansınız. Hamımız Allah qoysa ailə olasınız, balalarınız olacaq. Bir an təsəvvür eləyin ki, rayon yerində 16 yaşında qızı sürütləyə-sürütləyə polisə aparırlar. Şəhərdə bu gözə gəlmir, amma rayonda görür, nə qədər söhbətə səbəb olur. O uşağın gələcəyi nə ola bilər? Bax, bunu ictimaiyyətin buna cəlb et, fikrini cəlb eləməkdən ötəri sifli özümdən başladım. İndi yenə həmən aclıq aksiyası davam eləyir. Böyünləri mən bildiyimə görə Mingəçevirdədir, Sıray gün Gəncədə idi, yəni Bakıda daimi var. İctimaiyyətin və dünyanın o fikrini ora cəlb eləməkdən ötəridir. O inkişaf etmiş dövlətlərdə qanun qəbul edir. Hətta valideyn uşağın xətrinə dəyə bilməz. Cinayət məsuliyyətində şəhər. Amma burada sürütləyə-sürütləyə polis idarəsini aparır. Elə qolu güclü polis işçisən, elə mənəviyyətli polissənsə, get Qarabağda sucayətini görsən. Torpağımızın 20% işğal altındadır. 16 yaşında qız uşağına sucayət görsətməyənə var. Özdə rayon yerində. Bax, onu o diqqəti ona cəlb eləməkdən ötəri elədik. Sabiq Daxili İşlər Naziri kimi bu günlərdə baş verən polisin jurnalistlərə, etirazçılara qarşı elədiyi hərəkətlər necə qiymətləndirir? Çox sağ ol. Mənim bütün deməli fəaliyyətimi 92-93-ün bütün məni tənqid edənlər onun üstündə qurublar ki, İskəndər Həmidov jurnalistlərin qovu tərəfdarı elədi. Amma İskəndər Həmidovun vaxtında nə bir jurnalist öldürülübdür, nə qılçası sındırılıbdır, nə həbs olunubdur. Nə həbs atılıbdır, nə ailəsi, nə balaları. Bunun hamısı görürük, hamısını bilirik. Azərbaycan polisində minlərlə, 10 minlərlə vicdanlı, namuslu
vəzifəsini yerinə yetirən polis işləri var. Polis o qızı sürtüb polisə aparan, jurnalisti tutan, həbs eləyən, nə bilim, yalandan şəraitində bir də yüzbəyüz oturubdur, burada şərif tutan polis bilməlidir ki, cinayətkar əmri yerinə yetirmək olmaz. Cinayətkar əmri yerinə yetirmək özü cinayət daşıyır. İnsanlarda qəzəb hissini qaldırmasınlar özünə qarşı. 1992-90-cı ildə polislə xalqın arasında bir məhəbbət vardı. O illəri yaşayan bilir. Məsəl üçün, şəhid olan polisçilərimiz var. Cəmiyyət elə qurulmalıdır, qanun elə işləməlidir ki, elə şeylər olmasın. Şah qanun olmamalıdır, qanun şah olmalıdır. Məsəl üçün, bir pambıq vaxtı rayonlarda yolları bağlayırlar, hamını pambığa yollayırlar. Rayonların birində katib görür ki, küçədə bir nəfər Bakıdan gəlib yazıq nə bilsin ki, pambıqda küçəyə çıxmaq olmaz. Deyir, bunu aparın, soxun qoduqluğa, o vaxtı şey, qoduqluq deyirlər. Üç aydan sonra polis rəisi gəlir, deyir ki, o kişinin neyinin, bir hansı kişinin deyir, üç ay bundan qabaq demişdin, tut. Həmən şey indi siz də bilir. Deyir, tut sonra maddə tap. Nətər yanım, tut sonra maddə tap. Nə isə tutublar onu, deyir, yüz oturub gülür. Nə isə tutublar o birisi. Aparıb sındırılmaqdan ötəri, ondan ötəri. Bəhəddin Həzəyovun qırçalarını sındırlar, zorla ölümdən qayıtdı. Yılmarın ölümü böyünə kimi açılmayıb. İndiki polisin indiki iqtidarın vaxtında döyü, 92-ci ilə iş eləyirlər. Bu da bir absurddur. Daxili İşlər Nazirliyi gərək siyasətə qoşulmasa daha yaxşıdır, daha əlverişlidir. Düzdür, siyasətdən kənarı da qala bilmir. Amma Daxili İşlər Nazirliyi əsayişin bərpası üçün xidmət eləməlidir. Əgər küçədə xuliqanlıq eləyirsə, kəllə atırsa, nə bilim, cibə girirsə, bu ayrı şeydir. Amma jurnalist hansısa bir sözü deyəndə, küçəyə çıxanda onun cibinə nə iş atıb tutmaq bu cinayətdir. Bunlar cinayət törədirlər. Əbülfəz Elçi bəyin, mərhum Əbülfəz bəyin yaxın silahdaşlarından biri olmuşsunuz. Onun həyata, sağlığında həyata keçirə bilmədiyi hansı bir ideyalar var ki, indi davamçıları da onu həyata keçirə bilmir? Mən sadə deyim, Əbülfəz bəy rəhmətli çox nəhəng adam idi. İllər keçdikcə onun nəhəngliyi daha çox qabarıq görsənir. Əbülfəz bəyin o qətə ideyaları vardı, o qətə gözəl fikirləri var idi ki, onu həyata keçirməkdən ötəri ömür çatmadı. Özünün də ömrü çatmadı, bizimki də çatmadı. Məsələn, Daxili İşlər Nazirliyində o vaxtı gedən islahatlara bax. Birinci, islah əmək koloniyalarını Daxili İşlər Nazirliyindən ayırdıq, Ədliyyə Nazirliyinə verdik. Niyə? Tutan da biz, məhkəməsini eləyən də biz, türmədə bizim rəhbərliyimiz altında. Bu kimdən şikayət eləsin bu yazıq? Bir şərait belə yaratdıq. İkinci test. Büyünə kimi indiki hakimiyyət testi əyib bir bəcəriyə çevirib. Amma küçədə gedəndə birdən bir adam adamla görüşür, deyir, mən 92-ci ildə girənlərdənəm. Yəni, fəxrlə deyir ki, mən pulsuz başımın hesabına girənəm. Çox böyük şeydir. Üçüncü, Rus qoşunlarının Azərbaycandan çağırılmağı. Dördüncü, üç dəfə maaşlar artdı. Özdə indiki iqtidarın nümayəndələri gülə bilərlər ki, maaş az idi, indi ondan çoxdur. Xeyr, onda pulun alıcılıq qiyməti indikindən yaxşı idi. Tam sərbəst cəmaat əmək haqqından doğru. 4-5-ci neft kontraktları hazırlanırdı. Bu həyata bizim vaxtımıza keçmədi və o neft kontraktlarının əsasında ərəb mütəxəssislərini biz dəvət elədi. Onlar neft məsələsinin kontraktları bizdən yaxşı bilirdi. 45 dollardan neft kontraktlarında neftin bareli götürüldü. 45 dollara hələ düşməyib, yüksəkdir. O, dövlətə gedən, büdcəyə gedən puldan başqa 4 nəfərdən ibarət Azərbaycan ailəsi ilin axırında 24.500 dollar almalı idi. Neft sayəsində işləmir, çoban işləyir, nə bilim, haradasa başqa yerdə işləyir. Buna payına neftdən düşən pul idi. Hələ o vaxt da qaz kontraktları yox idi. Bu belə. Sonra Əbülfəz bəyin ümumi arzusu o tay bu tay idi. Əbülfəz bəyi başa düşməkdən ötəri adicə bir söz deyim. Bir gün evə gedirdim. Mən evə getməmişdən qabaq şəhəri, laf gecə saat 1 olsa da, 12 olsa da şəhəri maşınla gəzirdim, sonra evə gedirdim. Sumqayıt yolunun dayanacağında bir 500 adam yığılıb, biraz da soyuq hava idi, şaxtalı hava idi. Gərək elə yanvar idi. Düşdüm, görüşdüm, elədim, dedim, xeyr olur, niyə burada durmuşsunuz? Dedi, avtobus yoxdur. Uşaqları yolladım, dedim, gedin avtobus parkının direktoruna, baş mühəndisin, oturtdurum rola, qoy üzləri gəlsin, şofer gəlməsin. Bunlara 3 saat Sumqayıta adam daşıtdırdım. Maşın sürməyə, avtobus sürməyə öyrənməyən adam var, tər bunlara götürüb gedib. Nəsə gələ sonra dedim, başa düşdüyümüzdə, dedi, hə,
Gəldim Sabah Abilfəz bəyə məruzə eləmək istədim ki, bu bir istənsin əlinə vursun sola ki, bunları bir mexanizm işə gətirək. Deyəm, Abilfəz bəyə, dünən Sumqayət danacağında bir 300-400 adam yığılmışdı, sədə də söhürdülər mayada. Mən bunu deyirəm ki, bu adam istənsin əlinə vursun sola desin ki, qələt edildər, tutmur, nə mana nə desə yaxşıdır. Dedi, bəyə, sevin, sevin. Qoy bilsinlər ki, qoy xalq ürəklənsin, görsün, prezidenti də söhürmək olar, daxil işlər nazirini də söhürmək olar. Bax, bunun millətə olan sevgi yangısı buydu. Hər səhər mən ona məruz edirdim, filan qədər cinayət olub, belə bu, indi də, bu daxil işlər nazirinin sistemində olan şeydir. Birinci kəlməsi olurdu ki, balası olan varsa yazıqdır, gör, buraxa bilirsən mi, kiçik bir şey olsa. Onun ideyası qalsaydı, böyük Azərbaycan burada yox, Qafqazda yox. Bizim ən azı əmək haqqımız insanların dolaşıq səviyyəsi biz hesablamışdıq. Litvə ilə üstün olacaqdı. 5 il də keçdi Norveçlə. Norveçlə eləyəcək. Norveçin nə benzin nefti var? Bizimki ondan çoxdur. Yəni o səviyyə qaldırmaq idi və dünyada səsimizi eşidilmək idi, dünyada üzün Azərbaycana çevrilmək idi. Əfsuslar olsun ki, biz bir neçə şeyin qurbanı olduq. Birinci, neft kontraktlarında Əbülfəz bəy bir mənalı fikrin qoyduq da ki, əsas aparıcı neft kontraktlarında Azərbaycan olmalıdır. Nə BP, nə başqa təşkilatlar. İkinci, bir mənalı İran molla rejiminə qarşı bizim mövqeyimiz və neft kəmərlərinin oradan keçirməməyi ortalığa qoydu. Üçüncü, Ermənistandan keçməməyi ortalığa qoydu. Və bu hakimiyyəti dördüncü də Rusiya ilə tamam da demək olar ki, qırılırdıq da, qoşunu çaldı, nə bilinmə, bu amillər hamısı birləşdirdi. Əbülfəz bəyin o milli mövqeyinə görə, milli siyasətinə görə hətta ən yaxın dost dediyimiz ölkələrdə bizdən üz döndərdi və Əbülfəz bəy dövlət çevrilişinin nəticəsində qəsb oldu. Onun o tay-butay ideyası, Azərbaycanın gələcəyi bir şəhlənən devlət olmağını həyata keçirə bilmədi, heç bir ilə hələ keçirə bilmirik. Amma əgər insanlıq parametrindən baxsaq, siyasətçi parametrindən baxsaq, əgər neftin barili gəlib 57-60, hətta arada bir 120-yə də qalxmışdı. Onları götürüb, o pulu götürüb Azərbaycana, Azərbaycan xalqına xərclənsəydi, gör, nətər olardı. Bunlar nə edirlər indiki hakimiyyət? Korrupsiya niyə deyirəm? Fikir verirsiniz, siz binalar tikirlər, binalara üç çəkdirirlər. 20 nömrəli məktəb sizdən biraz o tərəfdədir. Üç çəkildi, sonra söküldü, təzən tikildi. Moskva prospektində üç çəkildi. O üç çəkmə bilsin nədən böyle? Çirkli pulları yumaqdan ötərdən, gözəl usul çirkli pulları təmir tikintidə yumaq olur. Briqada da özlərininkidir. O üz hazırlayan daş sexləri də özlərininkidir. Dövlətin pulu sokardan gedir, güya olaraq xəşlənir. Həmin pul atqatla qayıdır öz civlərinə. Rüşvətə, korrupsiyaya zamin yaradan şeydir. İkinci bir vasitə edirlər. Bu Əbülfəz bəy buna qətiyyən imkan vermiyor. Xaricdə yalançı firmalar açırlar. Güya xaricdən bura çoxlu produkt gəlir, nə bilim nə. Çox az miqdarda vergi verirlər. Həmin pul burada güya satıldı, həmin məhsullar burada satıldı, pul qayıdır. Həmən xarici yalançı firmalara, firmalar da özlərindəki deməli pul qayıdır bunlara. Amma bunlar başa düşmürlər ki, 2 milyard 900 milyonun İngiltərə dalına keçdilər. Əllərini qoydular, üstünə aldılar. Bunlar bilmirlər ki, burada bilmirlər, o ölkələr bilir bu nədir, afşor zonalar nədir. Əbülfəz bəy, bax, bunların hamısının əleyhinə getdi. Əbülfəz bəy, Allah gənə deyirəm, rəhmət eləsin. İcra başçıları pul vermədilər işə gedəndə, nazirlər getmədilər, pul yığmadılar. Əbülfəz bəy elə bir vəziyyət yaratdı ki, hamı elə bildi ki, icra başçısı elə belə gedir. Üniversitə elə belə girirsə, nazir elə belə olursa, nazir mavini elə belə olursa, pul verməmiş olursa. Biz də istəyirdik, normal bir cəmiyyətə yaradaq, normal bir cəmiyyətdə yaşayaq. Hamı bilsin ki, bəli, kim başı işlədə bilirsə, gəlsin olsun. Bax, bunlar hamısı negativ birləşdi Əbülfəz bəyin suqutuna və milli hakimiyyətimizin suqutuna gətdi, bu ideyaları həqiqətə keçirə bilmədik. Amma əgər qismət olsa, Fransada 5-ci respublika qurulub, Azərbaycan 20-ci əsrində nəhənglər əsr olub. Əsrin əvvəlində Məhəmməd Əmir Rəsulzadə silahdaşlarını Azərbaycan Xalq Cümhuriyyətini elan elədi. Əsrin ortalarında Üzeyir bəy kimi, Axverdiyev kimi, nə bilim, Sabir kimi, Cəli Məhəmməd Quluzadə kimi nəhələr çıxdı ortalığa. Əsrin axırında Əbülfəz bəy onun silahdaşları 2-ci respublikanı bərpa elədilər. Əsrin 20-ci əsrdə bizim
payımıza düşən odur ki, 3-cü respublikanı elan eləyək bu iqtidar yola salandan sonra. Bunun hamısı mümkün olan şeydir. Burada yenə deyirəm, çox adam elə bilir ki, burada məmur acından öləcək. Xeyr, məmur acından ölməyəcək. Vətəndaşın əmək haqqısı qalxdıqca, məmurunki də qalxacaq. Bunu repressiv qayda ilə polisi, obrisini, nə bilim, vergisini demək olmaz pul alma. Amma bunun əmək haqqısı 3-5 min olundan sonra özü işi yerinə itirmək istəməyəcək. Bax, bunun hamısını Əbülfəz bəyin həyat proqramında var idi. Siz korrupsiya idarəsinin rəisi olmuşsunuz, ilk rəisi olmuşsunuz. Sadaladığınız o korrupsiya halları indi cəmiyyətdə də görürük, Abil Məhərəmov, Cahangir Hacı və s. və ilaxır. Bunların qarşısını almağın hər hansı bir formulu var, yoxsa bu mümkünsüzdür? Deməli, SSR-i birinci dəfə etiraf eləyəndə ki, SSR-də korrupsiya var, test suluna mən qalib gəldim, ilk korrupsiya idarəsinin rəisi mən olmuşam. Burada korrupsiya ilə rüşvəti ayırmaq lazımdır bir-birindən. Korrupsiyada yazır ki, siyasi hakimiyyət cinayətkarları əvəz edərək pul qazanıb, pulun bölünməyinə korrupsiya deyilir. Müəllimin 200 dollar alıb maaş yarmağı, nə bilim nə, bu rüşvətdir. Bu da cinayətdir. Yaxşı, korrupsiyanın qarşısını mübarizə aparmaqdan ötəri gərək birinci şəxs özündən başlayaq. Saakaşvili burada olanda SSR-i vaxtında ən rüşvətxor korrupsioner Respublika Gürcüstan sayılırdı. Burada Saakaşviliyə sual verdilər ki, sən bu qədər korrupsiyanın rüşvətin qarşısını nədən aldın, deyir, özümdən başladım. Və hakimiyyətə yaxın o vaxtı qazetlər hamısı Saakaşvilini pislədi. Hakimiyyət onun qarşısını almağa 2 ay vaxt lazımdır. Özü götürmür, nazirləri qoymur götürməyə. Milli Məclisin sədrini qoymur, baş naziri qoymur, getdikcən aşağı azalır. İdeal cəmiyyət yoxdur, xırda olacaq, amma bu dərəcədə olmayacaq. Bana, sən verdiyin sual dərəcədə olmayacaq. Qaldı Abil Məhərrəmov, Eldar Mahmudov, nə qədər vaxt lazım idi, 20 il vaxt lazım idi ki, bilsin, bunlar nə ilə məşğul olub. Tutaq ki, Abil Məhərrəmov çaxır aparmayıydı İspaniya. Deməli, qalıb işləyəcəkdi də. Abil Məhərrəmov da, Eldar Mahmudov da cəmaatı soyduğuna görə işdən çağırılmadı, vurulmadı. Pul bölgüsündə bunlara allatdığına görə işdən vuruldu. Bunlar pul məsələsini çıxıb qəşə saya bilirlər. Bunların yahudi pul hesablayanları var, onlar bilirlər. Pul, bunlar, gör, nə də vururlar. Pul, bilirlər ki, məsəl üçün, filan nazir 3 milyard qazanıb. Bunlara milyard yarım verib, 2 milyard yarım verməlidir. Onda o nazirin halvası çaldı, nətər Fazil Məmmədovun. Fazil Məmmədovdan 3 milyard istədilər, verə bilmədi, 2 milyard verdi, işdən atdılar bayrə. Bunlar onun korrupsiyanın, rüşvətin qarşısını almaqdan ötəri mübarizə aparmırlar. Əksinə, artırıb bunlara pul verməyənin qarşı mübarizə aparırlar. Korrupsiya qarşı mübarizə əmək haqqını qaldırmaq, özləri almamaq, özlərini vətəndaşlarına çevirib, vətəndaşların həyat tərzindən tanış olub, onunla ayıqlaşmaq. Sən bir an təsəvvür elə ki, Şveçsənin, İsveçin bir naziri kinodan çıxanda gedində bıçaqla vurmuşlar. Bizdə bir sənətən anlayış oldu. Hə, o niyə piyada gedirmiş? Elə bilirlər ki, Azərbaycanda 50 dənə maşın getməlidir, yollar bağlanmalıdır, sirenalar qoşulmalıdır. Əgər bir adam girib 20 milyonluq alver eləyirsə bir dükanda, paltara, korrupsiya ilə mübarizə olar, əksinə korrupsiya təkan verən şeylərdir. Çox hasatdır ondan mübarizə aparmaq. Məsəl üçün, mən köhnə mərkəzi komitənin işçiləri var. Korrupsiya qarşı 6 aydan sonra bizi dəvət elədilər, mən də dəvət elədilər. Mən çıxış eləməli idim mərkəzi komitədə, korrupsiya qarşı mübarizə. Gördüm, korrupsionerlər hamısı oturubdur. Onda təzə-təzə, Allah rəhmət eləsin, Kamran Bağırova, mən onun haqqında heç vaxt pis danışmamışam. Düşdülər üstümə, gördüm, bunlar deyirlər ki, elə korrupsiya günahkar bir dənə korrupsiya idarəsinin rəisidir. Mən də dedim, başıma nə gələr, gördüm, istəyirsiniz korrupsionerlərlə mübarizə aparaq, hamısı qışqırdı, hə. İstəyirsiniz onların qarşısına alaq, dedi, hə, dedim, onda mən siyahını oxuyuram, siz sanksiya verin. Bağırov, Kamuran, Mamedoviç, Mərkəzi Komitənin birinci katibi. Polyanişka, Viktor, ikinci, yedinci, dedim, Cəfər Cabraliyoviç, Daxil İşlər Naziri yaldılar, Pakman əlimlə məni qovuladılar oradan Mərkəzi Komitənin, 2 il məni heç ələ çağırmadı. Qarabağ döyüşlərinin ən şanlı, ən qızğın dövrü sizin vaxtınıza düşür. Sülhlərin, ölkələrin sülhə hazırlanması, bu nə deməkdir? Ayaqlar ona bir balaca toxundur, bir də toxuna. Birinci ölkələrin sülhə hazırlamağı Azərbaycan xalqını təslimçi sülhə hazırlamaqdır. Söhbət Azərbaycanın ərazi bütövlüyündə gedir. Biz hansı sülhə hazırlaşmalıyıq? Biz nəyi qarşılıqlı güzəşdə, nəyi güzəşdə eləməliyik? Yəni, bölgəmizin hansı hissəsi
güzəşt eləməliyik. Əgər bir ay bundan qabaq Belarusiyanın bir kolxoz sədri var, Lukashenko. O 300 dənə jurnalistin qabağında çıxış edib, deyir ki, Moskvada Serj, 5 rayonu ver azərbaycanlılara da, onun üstü orada heç kəs yaşamır. Serj'də Sarqsiyandır. Ona deyir ki, sonra dəhlizi bağlayırlar, pis olar. Deyir, əşk qələt eləyərlər. Rus qoşununa, Belarusiya qoşunu girib orada, heç onlara qıq eləməyə qoymayacaq. Deməli, söhbət gedir, Azərbaycanın fikrini soruşmurlar. Ha. Bax, o təslimçi sülh, o çağırış təslimçi sülhə qulluq eləyir. Həmən 5 rayondur, o 5 rayon qaytarılır, 5 rayonun sakinləri gedir oraya, deyirlər ki, qalanı dalacaq da, almayacaq. Qarşılıqlı güzəş oldu ki, Dağlıq Qarabağ üstə Laçın, Şuşa, Kəlbəcər yemək Respublika kimi tanılacaq və Rus qoşunlara girəndə artıq biz Azərbaycan edirəcəyik, tək Qarabağ yox. Təslimçi sülhə çağıran adam, məsəl üçün, Xarici İşlər Nazirinin mən prokuror olsaydım, Respublika prokuror, dərhal cinayət işi qaldırardı. Dərhal. Çünki vətənə xəyanət edir. O çağırış vətənə xəyanətdir. O çağırış şəhidlərin ruhuna xəyanətdir. 92-93-cü ildə indi bizi deyirlər belə heylə. Hansıra Şamiyan boyda kənd rayonunu biz azad elədi. 65 min əhalisi vardı. İndi Gülüstan elədilər, sonra Çaykənd elədilər. Hərəsi bir villa tikib orada. Tərtərdə Mərquşavan, Marağa qəsəbəsi və bir kəndi azad elədi. Hətta bu aprel döyüşlərində yalandan bir dedilər bir kənd adı şəhidlər. Bütün Tərtər gülürdü bunlara ki, firma saxlayır orada. O şəhidlər olmasa bu Milli Məclisin bir bilməm, əskərlikdə olub-olmayıb, bir Əli Hüseynov var, hüquq komissiyasının sədri. Deyir ki, çox şəhid olub. Şəhid olmaz idi, ermənilər indi Kürdəmirdə idi. O şəhid sinəsini verdi qaba, şəhid olmaqla vətənini, torpağını qorudu ki, erməni işqal edə bilmədi. Erməninin planı kürə çıxmaq idi. Kürə çıxmaq odur ki, Ağdam, nə biləm, bütün o tər-tər, bərdə hamısı getməli idi. Həmən şəhidlər saxladılar. Hüseynovun nə tərdili gəlir, o sözü deyir, o şəhidlərin ruhu ona qənim olsun. Onu dədəsinin çörəyi ona haram olsun. Azərbaycanın qazandığı o havası ona haram olsun. Şəhidlərin ruhundan oynamaq olar. Şəhidlərin ruhundan məni pisləyirsən, bu şəhid Allahın mərhəmətin qazanmış adamlar da Allahın dərgahında sağdılar. Və belələri şox olacaq, özün görürsən. Bayaq dedim, xaricdə oturub özləri pullu verirlər. Oradan deyir ki, biri deyir ki, Kəlbəcəri ermənilərə versələr, mən narazı olmaram. Mətələ, sən kimsən, Kəlbəcəri ermənilərə verirlər, sən narazı olasan, ya razı olasan. Sənin Kəlbəcərdən xəbərim var. Hakimiyyət özü təşkil edib, artıq xalqı təslimçi sülhə hazırlayır. Amma Qarabağ ağacından yıxılan çox pis yıxılır. Yadına sal, Vəzirov da ondan yıxıldı. Kəmran Bağırov da ondan yıxıldı. Ayaz Mütəllimov da ondan yıxıldı. Hakimiyyət Qarabağın talihindən oynamaz. Ayaz Mütəllibov dediniz, onun müsahibələrinin birində belə bir məqam var. Deyir ki, Qarabağı geri qaytara bilməməyimizin səbəbi Rus qoşunlarının Azərbaycandan çıxarılmasıdır. Onun bu fikrinə münasibətdir. Allah Mirzə Rəhbər Sabirə rəhmət eləsin. Dahildir də, onun bir şeiri var, ayağının bu Rus başlılar, ölkədə gündən günə çoxlaşdılar. İndi həmən şeydir, Rus başlılardır bunlar. Xocalı soyqırımı kim, cavan soyqırımı, soyqırımı kim türədir? Həmən Rus qoşunu, 366-cı alay. Qarabağda bizim irəliyimizin qabağını kimi alıb həmən Rus qoşunları. Ayaz Mütəllimov Rusiya yaltaqlana heylə də qaldı. O pillələrlə prezidentliyə yüksəldi, daxilən seyx rəisi qaldı. O daxilən yüksələ bilmədi prezident əbarətindən. Həmməşə başın qaldırdı ki, bunun üstündə ağ olsun, bunu buyursun. Azərbaycanın prezidenti nətər onun dilinə gətirə bilər ki, Rus qoşunların çıxmaq olub. Xocalı soyqırımına görə Ayaz Mütəllimov biz yola salmışıq. Birinci istifası Xocalı soyqırımına görə oldu da. Yadınıza salın, ne bilməm, sənin yadındadır yoxsa yox. Nətə Rus qoşunları burada? Rus qoşunları burada qalmaq Azərbaycanı itirməkdir. Onun ən yaxşı forması Jirinovski dedi ki, Azərbaycan adlı dövlət olmayıb, ayalətdir. Rusiyanın quberniyasıdır. Jirinovski Putinin sözünü deyir. Ayaz Mütəllimov çox basit, dar düşüncəli bir adamdır. Komsomolskiy Pravdaya bir intervyu vermişdi o, Azərbaycanın prezidenti seçilən vaxt. Deyir, cavanlıqda Mastilya Qayaz deyirdilər, tapım oxuyur. Putin'i, Yeltsin'i yaxşı kostüm giyməyə mən öyrətmişəm. Sonra buna salıb elə, deyir, bacım pis yolda olduğuna görə mən bacımla danışmıram, evə buraxmıram. Nə bilim, nə oldu? Bu, Azərbaycanın prezidentə yaraşan sözdür. Bu, Ayaz deyə bilər, amma Azərbaycanın prezidenti o sözü deməməlidir.
O bir sənətkarı Azərbaycana sex kimi baxdı, sex rəisi kimi də getdi. Və öndə bu Azərbaycanın iqtidarında yarıqlanmaqla məşğuldur, Rusiya ilə əlaqə yaratmaqla özünü bir heylə şeylər, şeyləri, Hacıbülləri çıxardır ortalığa, hakimiyyətə yaranmaqdan ötəri sonra Şuşamaqdan bilə-bilək çıxıb mənim haqqımda danışacaq bu yaxınlarda. Belələrini ortalığa çıxartmaqla, 81-82 yaşın var sənin, yaxşı da adamsa, niyə sən tarixdə bir belə mənfi qalırsan? Buna sual verdilər ki, Əbülfət bəyin qəbrinin üstündə heç ziyarət eləmişsən, deyir, hə, yanından keçib gedirəm. Əbülfəz bəy isə mənə çağırıb, bax, mən İskəndər Həmidov çağırıb, deyib ki, onun ailəsi buradadır, onun ailəsinə birdən bir söz deyirlər, birdən maşınla əlindən alar, nə lazımdır hər şey eləsin. Bu, Əbülfəz bəy əxlaqı, bu, sənin əxlaqsızlığı. Sənin Rusun, Rus qoşunları, bütün bəlalar Rus qoşunu gətirmir, bəlkə Gəncə qırğınını Rus törətməyib. Bəlkə Azərbaycan işğalında 18-ci ildə Rus iştirak eləmək. Azərbaycanın başına gələn bəlalar Rus imperiyasından gəlib. Sonra Sovet imperiyası altında yenə Rus imperiyasından gəlib. İndi də Putin bizə ailət kimi baxır. Qarabağın böyünə kimi uzanmağının səbəbi Putindir. Və bu iqtidar da Ayaz Mütəllov kimi adamların əlinə bir şahiyə bıraxır. Qarabağın haçarı Rusiyadadır. Xalqın əhval-ruhiyyəsini öldürür. Qarabağın haçarı Azərbaycan xalqının digitlərinin əlindədir. Tüm müharibələr stol arxasında qutarır. Uşaq deyilsiniz. Amma bir yanı təsəvvür edin ki, Ağdamı, Füzulini, Ağdərəni Qubatdan azad eləmişik. Ermənilər stol arxasında qoymayacaqlar axıra qədər müharibə eləyək. Biz də o tutduracaqlar stol arxasına. Ermənilərin danışıq tonu dəyişiləcək, dəyişilməyəcək. İndi qələbə çalıb deyir, keyfim belədir, belə deyirəm. Mənim şərtim budur. Tonu dəyişiləcək 100%. Danışıq predmeti dəyişiləcək 100%. Sözsüz beynəlxalq təşkilatlar, beynəlxalq aləm bizə deyəcək ki, ermənilər orada sizin vətəndaşlardır, yaşamalıdır. Nə deyirik? Azərbaycan dövlətinə, Azərbaycan xalqına cinayət etməmiş hər bir şəxsin ixtiyarı var millətin nəsə olmaq odaşıya. Amma biz də məsələ qaldırmalıyıq. Nə qərdə Göyçədə, İravanda, Zəngəzurda, Azəri, Türkü yaşayırsa, o qədər deyirməni burada yaşasın. Orada yaşamışsa, deməli, burada da yaşaya bilməzlər. Beynəlxalq təşkilatı qaytarsın, onda mənim 500 minimi İndi Ermənistan deyilən Azərbaycan Türk məkanında, İravan xanlığında bu. Yoxdur ki orada, yoxdur deməli burada da qala bilməzlər. Ayaz Mütəllimov ki, o Rusu zorla gözümüzə sırıyırlar. İndi sən təsəvvür elə, Bakıda son 15 il, 17 il gedən söhbətə baxın. Küçədə artıq Azərbaycan dilində danışmaq yaxşılıb, Rus dilində danışırlar çoxu. Tükanda alverdə Rus dilində danışırlar, sanki Rus dilini qabardırlar yana. Dil bilmək bir şey deyil. Dil bilmək ki, o Allah eləsin bizimkilər 20 dil bilsin. Amma ana dilimizi niyə unudaq? Biz analiz eləmişik. Orta məktəbdə Azərbaycan dilində orta məktəb ictimai siniflər 2 dəfə azalıbdır. Rus dilində 2 dəfə çoxalıb. Bax, həmən Ayaz Mütəllifovların siyahəsətidir. O Rusu qabardır, Rus qoşuru burada olsa qaralı. Xocalı qırım, o körpələrin ölümünün bahis kimdir? Vertolyotu kim vurdu? Nə bilim, bu qədər qanı kim tökülüb Azərbaycanda? Ağdərə qırğınını kim eləyib? Xızının bir Ağdərə kəndi var, Qəhrəman kəndi, orada döyüşü kim eləyib? Əngəxara kəndi var Şamaxının. 420 nəfər 18-ci ildə şəhid olub orada. Rusla ermənilər qırıb, bunu Rus eləməyib. Belə də köksüz insandır. Kürsü hesabına xalqı da, milləti də kiməz deyirsən, satmağa hazır olan adamlardır. Və onları əfsuslar ki, Azərbaycanda günü-gündən çoxalır. Bir deyim var, deyir, 5-ci koloniya Rusun. Artıq Rus Azərbaycanda 5-ci koloniya deyilir. 1-ci koloniyada hakimiyyətdədir. Hakimiyyətdə də ustalıqla fırlanırlar. Ayaz da onlara yarıqlanmaqdan ötəri eləyir, yaltaqlanmaqdan ötəri eləyir. Çünki Azərbaycanın dəyişikliklər ərəfəsindədir. Vaxtından qabaq seçki, parlament seçkiləri söhbəti çıxıb ortalığa, ayrı şeylər çıxır, ona görə yalaqlanır. Və ona yalaqlananlar da çıxıb sağdan soldan vururlar. Özünüz də görəsiniz, Ayaz Mütəllovgilin dəstəsi məni naxala salacaqlar. Salmayacaqlar. Özü də genə deyirəm, bu hakimiyyət çox basit fikirləşir. Bax, bu Hacı Abdül və Hacı Abdülün yanında olanlar. Onlar kimi müdafiə eliflər saxmısı yıxılıbdır. Belə bir deyim var ki, deyirlər ki, Tamerlan Qarayevin əmri ilə vurulub. Məsələn, mən hüquqşünasam. Mən bütün versiyaları nəzərə alıram. Mən onu nə inkar eləyə bilərəm, nə təsdiq eləyə bilərəm.
Fakt odur ki, Azərbaycanın qaymaqları idi o vertolyotda. Görün kimlər idi. Mən 5-6 adını sizə çəkim. Məhəmməd Əsədov, mənim nazirim olub. İsmət Qayıbov. Bəli. İsmət Qayıbov, İsmailov, kosmik idarənin şeyi. Yadınızda düşür, SSRİ siz yadınızda olmaz. SSRİ qultayında Xocalı soyqırımdan sonra, 20 yanvardan sonra dik qaldırdı bütün SSRİ deputatlarını ki, ayaq usadır, mənim vətənimdə qırğın olub. Sonra 26-nın birinci katibi idi. Osman Mirzəyev. Osman Mirzəyevdir. Bunlar Azərbaycanı sevən, Azərbaycan torpağı üçün son damla qanını verə bilən bir insanlar idi. Gəlib mitingdə çıxış eləyən insanlar idi. Yəni, bax, onların hamısının vertolyotda bir yerdə gedib vurulmağı həmməşə şübhə doğuracaq. Onların hamısının meydi tapılmamağı da həmməşə 47 nəfər olur vertolyotda. Şübhə doğuracaq və o şübhələr də ha baxsa bir hakimiyyət dəyişikliyindən sonra mı deyim, ya Ermənistanda hakimiyyətdə ha bax saçılacaq, gizli qaranlıq heç zat qalmır ki. Və o insanlar, mənim üçün çox ağırdır, İsmət kimi, Məhəmməd Əsədov kimi, mən onların ikisindən də işləmişəm. Mən sizi inandırıram ki, o elə gözəl insanlar çox azaz olur. Mən demirəm, ideal insan idi, Sovet hökumətinin sonra monster doğurdu. Pul da alırdı, pul da verirdi. Amma bu adamlar torpağa, vətənə bağlı adamlar idi. İndi Osman Mirzəyev deyir, siz Allah rəhmət eləsin, zarafatınız da vardı, onda mətbuat xidmətinin katibiydi o. O günlər sevinçlə mənə baxdımsa, elə bir rəyəmdə baxdım, dedim, hə, atalar düz deyir ki, oddan kül toylar. Boş yerə deməyib, o da bir düz sözdür, amma Azərbaycan qızıdır, Azərbaycan qadındır, dostumuzun qızıdır, Allah kömək olsun. O da, onlar vertolyot, mən heç alıq deyə bilmərəm ki, qanında Azərbaycan qanı olan, qanında, damarında xalqımızın qanı olan adam o insanları əl qaldıra. Bunu mən yaxın qoya bilmirəm, bir insan kimi. Amma hüquqşünas kimi versiyaların hamısı baxlar, nə təsdiq eləyə bilərəm, nə inkar eləyə bilərəm. Çünki o qaranlıqdır mənlə ötəri. O yaxın 11 ayda da biz onun ucun kələfini tapa bilmədik. Bəy, bir neçə adda Xalq Cəbhəsi partiyası var. Bunların içində İş o vaxtki Xalq Cəbhəsinin ideyalarını, əməllərini davam etdirəcək hansıdır? Valla, klassik Xalq Cəbhəsi Mir Mahmud Bəygəldə kifayət qədər ortalıqdadır və kifayət qədər Əbu Fəzl bəy ideyalarına sadiqlər. Azərbaycan Xalq Cəbhəsi partiyası Əli bəy başda olmaqla Əbu Fəzl bəy ideyalarına sadiqlər. Sonra hansı Xalq Cəbhəsi var? 5 dənədir. Vallahi əgər bu ikisi mənim yadımda qalıbsa, bütün Azərbaycan Xalq Cəbhəsi. Bu ikisi mənim yadımda qalıbsa, bu ikisi deməli fəaliyyətdədir. Bilsən, Azərbaycanda iki ideya var. Bir, Məmməd Əmir Rəsulzadə Elçibəy ideyası, müsavatçılıq ideyası. Bu müsavat partiyasına aid deyil, müsavatçılıq ideologiyası, müsavat ideyası çox böyük anlayışdır. Bir də ki, rüşvət, kürsü hesabına korrupsiya, rüşvətə qurşananların ideyası. Bir də qayıdaq o jurnalistlərlə bağlı olan məsələyə. Gerçəkdə nə baş vermişdi ki, siz elə həyəcanlı, elə əsəbi olmuşsunuz? Jurnalistlərlə yox, bir dənə jurnalistlərlə. Əgər bu 27 il ondan keçibdi, bütün Azərbaycanın bəlaları, bütün Azərbaycanın düşdüyü bax böyünkü bəla, mənim bir jurnalistlə intilidimdən asıldısa, bu iqtidar, hər şey eləsə, mən gedib özümü Xəzər dəniz atım. Əgər tək ondan asılacaq, mən hazıram. Bu bir. İkinci, mən həmişə demişəm, tənqid deyib, böyün deyirlər. Sağdan, soldan tənqid eləsinlər, amma təhqir eləməsinlər. Təhqir ayrı şeydir, tənqid ayrı şeydir. İndi xanım bağışlasın, bir kişi indi, bilmirəm, evlisi yox. Bir kişi ki, ailəsinin, bağışsının, qızının namusunu qoruya bilmirsə, o vətənin də namusunu qoruya bilməz. Siz bilirsiniz onu niyə qabardırlar. Hamı bilir niyə qabardırlar. Hərəkətlə eyni vaxta düşür. Cəmaatin içində İskəndər Həmidovun ufusdan salmaqdan ötəri ki, bir başı xarab, bir dəli. Amma o vaxtdan 30 il keçib. Mən də ahəlləşmişəm, sakitləşmişəm. Görürsünüz, nə qədər sakit danışıram. Ağıllanmışam. Onda mənim payıma Qarabağda müharibə düşürdü. Onsuz da iynə istəyirdim. Mən özlə olduğum bölgələrdə müharibəni duzmamışam, müharibəni udmuşam. Yəni, müharibəni Azərbaycan əskəri olub, Azərbaycan şəhid olub, Azərbaycan zabit olub. Mən də onların yanında olmuşam. Mən AKOP-da onların yanında olmuşam. Mən kabinetdə olub, Toran nazir olmamışam. Qaldı jurnalist, əgər çox maraqlıdır, mən heç o adam qabağıma çıxsa tanımıram. Sağdırsa, mən ondan üzr istəyirəm. 27 il, amma baxmayaraq ki, 10 il onun cəzasını alıb, yatıb çıxmışam.
mən üzr ona görə istəmirəm, ha, düz eləməmişim. Mənim yenə ailəmi kim təhqir eləsə, həmən cavabı mən verəcəm ona. Üzr istəyirəm ona görə ki, o yazdığı şişirdilər, gətdilər, çıxartdılar gündəliyə. Mənə görə. Bəy, təşəkkür edirik, dəvətimizi qəbul edəcəz, vaxt ayırız. Sizə minnətdaram, çox sağ olun. Əziyyət verdim sizə. Xoşdur. Kütləyiniz çox adam baxır sizə, ümumiyyətlə. Mən elə bilirəm, o bizim üstümüzə xalq hərəkətin üstə düşənlər deyim ki, valla darıxmayın, biz bu hakimiyyəti yıxandan sonra 5-10 manatımız olacaq, biz sizə verəcəyik. Bunlardan alıb bizi pisləməyik. Yazıqsınız. Balalarınıza yazığınız gəlsin. Özünüzə yazığınız gəlsin. Bunlar evə gedəndə görən uşaqların üzrünə tər baxırlar. Balaların üzrünə tər baxırlar. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, qonağımız Azərbaycan Xalq Hərəkatının təsisçisi, sabiq Daxili İşlər Naziri İskəndər Həmidov idi. Sağ olun, salamat qalın.